Bir, sağlam qidalanmağın özü çox baha başa gəlir. İki, pəhriz saxlama və pəhriz qidalanması özü adi qidalanmadan baha başa gəlir. Üç, hərəkət deyirsiniz. Gəlin bir şey mütləq bunu nəzərə alaq ki, əhalinin çoxsunun işlə bağlı problemləri var və bu problemlər əlbəttə ki, ona vaxtı və hövsələsi yoxdur ki, gəzintiyə çıxsın və yaxud nəyəsə çıxsın. Əksəriyyəti ya oturaq işlə məşğuldur, yaxud da ki, belə təkrar eləyək ki, işlərində elə yorğunluq yaranır ki, onlar gedib. Misal çəkək də, hansısa bir mağazada işləyən bir satıcı 8 saat yox, hətta bəzən 12 saat işlədirlər, çox təəssüf ki, o qədər ayaq üstə durubsa, o bir də gedib təzən nə hərəkət eləyə biləcəkdir. O deyə otursun, kassanın arxasında eləşən xanımlarımız var, saatlarla onlar otururlar orada. Bu müxtəlif yüzlərlə belə bir sahələr seçə bilərik ki, onlara təzən get, bir saat, iki saat təmiz havada yeri deməyə adamın dili gəlmir. Açıq deyək. Və bu elə də asan deyil. Mən şəxsən o və o cür işləyən ağır əmək heç o deməkdir ki, ağır nə isə qaldırasın. O kastada hər cür insanla rastlaşırlar, hər cür əsəb keçirilir. Mən misal kimi onları göstərdim. Onlara təzən gedib, ona deməyə adamın həqiqətən dili gəlmir. Bu məsələnin bir tərəfidir. İkinci bir tərəfi doktorumuz bir şey dedi ki, Amerikada bu çox dəbdə olan xəstəlikdir. Əslində, Amerikaya sərf edir belə bir xəstəliyin olması. Çünki o xəstə adamlar dərman alacaqlar, bu dərman istehsalı şirkətlərinin marağındadır. Bu xəstələr digər vasitələrə əl atacaqlar, bu da böyük maraqların tərkib hissəsidir. Yəni, bu mənada onlar bu məsələyə xüsusi diqqət ayırmaya bilmir. Ola bilər ki, eləmirlər və bu da ciddi bir məsələ. Çünki dərman mafiyalarının özünün haqqında çox eşitmişik, çox oxumuşuq və çox təəssüf ki, bugün ölkəmizdə də bir çox dərman preparatlarının vəziyyəti ilə bağlı açıq aydın problemlər var və hətta həkimlərimiz bizə dərman yazanda deyir ki, gedin Alman aptekindən alın. Bunun artıq bu sirri də açmalıyıq. Həkimlər demək nə isə bilir ki, bu sözü deyir. Bunun özü də bir ayrıca mövzudur, bunu da ayrıca müzakirə edəcək. Bütün hallarda, amma bu dediklərimizin heç birə ona əsas vermir ki, biz elə uzanaq, ölək. Yox, biz də mübarizə aparmalıyıq. Biz də müəyyən qədər qüvvələrimizi səfərbər eləməliyik, mümkün qədər. Orta məktəblərdən hətta sağlam dərs, o bədən tərbiyəsi deyilən dərsi çevirib, sağlamlıq dərsinə çevirə bilsək, onun üçün həm qidalanma olsun, həm düzgün hərəkət olsun və s. daha çox fayda verərik. Biz faktik olaraq o orta məktəblərdə bədən tərbiyyəsi dərsləri demək olar ki, keçilmir. Və onun heç bir əhəmiyyəti də yoxdur, o cür keçilməyin, o səviyyədə. Bunun bir yeni mərhəliyə qədəm qoymalıdır. Çünki aktivlik və aktiv həyata ilə uşaqlıqdan öyrənən insan gələcəkdə də bunu saxlayır. Gəlin, etiraf edək ki, hər şeyi vaxtında əsasını qoymaq lazımdır. Qaldı ki, ümumiyyətlə sağlamlığımız haqqında nə istəyirsiniz deyin, insanın gələn birinci ağlı sağlam ola və seçimləri də ağılına uyğun ola. Ondan sonra orqanizm də təbii ki, sağala bilər. Onu çalışaq, birazca sağlamlığımızı ağıldan başlayaq.